Həzrət Əli əleyhissalamın ziyarətnaməsində görsünüz necə Əli əleyhissalam təqdim olunur bizim üçün. Əssalamu aleyk, ya mizanəl əmal. Salam olsun sənə, ay əməllərin tərəzisi. Yəni, Allah sənlə ölçəcək, sənlə qiymət verəcək. Yəni, mənası budur. Yəni, Allahın bir xüsusi tərəzisi yoxdur. Bir şeyi bura qoysun, digər bir şeyi tərəzin obisi gözünə qoysun. İstəyir desin ki, Əli və Əlinin vilayəti, əməllərin təyin olunması, qiymət verilməsi bu vilayətə nisbət götürüləcək.